İslamazeri.com haber portalının Kim Kimdir rubrikasının ilk personajı Hacı Abgül Süleymanov'dur. Abgül Süleymanov 1976-cı ildə Bakıda dünyaya gəlib. Vətənpərvər ruhda böyüyən Abgül hələ məktəbdə oxuyarkən könüllü şəkildə Qarabağ müharibəsində iştirak etmək istəyir. Lakin qardaşının şəhid olması və evdə tək oğul olduğuna görə onun bu istəyinə yox deyilir. Gənc yaşlarından İslam dininə maraq göstərən Abgül sonradan Qum şəhərində ali dini təhsilə yiyələnir. Fəal ictimai həyat sürən Hacı Abgül narkomaniya, alkoqalizmə qarşı təbliğat aparır, gənclər arasında milli mənəvi dəyərlərin təbliği ilə məşğul olur. İllərlə səyyar formada aparılan İslami təbliğat və fəaliyyətin nəticəsində 2005-ci ildə Milli Mənəvi Dəyərlər adlı ictimai təşkilat yaradılır. Hacı Abgül bütün bu işləri sayəsində inanclı insanlar arasında böyük rəğbət qazanır. Hacı Abgül hicab qadağası ilə bağlı Təhsil Nazirliyi önündə keçirilən aksiyalarda ön cərgələrdə iştirak edir. 2011-ci ilin avqust ayında isə hazırda ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyi tərəfindən həbs edilir. Abgül Süleymanov öz həbsinin siyasi məqsədli olduğunu deyir. Ailəlidir, iki qızı və iki oğlu var.